Kibel Parfüm, aviasiyasına qıdağız və Alşah Hatütünlərinin baş sponsorluğu ilə sürpriz serialı başladı. Sponsor Moby Home və Patricia Nail School. Evdə, yenə bu evdə, yenə bir yerdə yığışdıq biz. Gəldik, qonaq tək üstlük, uşaq tək sonda barışdıq biz. Biri satacaqdı, biri olacaqdı, sən olacaqdı, mənim olacaqdı. Sonunda bilməm kimə qalacaqdı, sürpriz dolu biri. Biri gələcəkdi, biri gedəcəkdi, gələnlər həmişə göz görəcəkdi. Bəs nə vaxtda kimi davam edəcəkdi, sürpriz dolu biri, sürpriz dolu biri. Fikirləşəndə həmişə belə fikirləşirəm də. Yox, amma əslində nənənin dediklərində böyük bir həqiqət var. Fami! Mərifətin qanacaq olsun, bura gəl. Bura gəl! Üç gündür mən Süley it kimi adından kütələrdə gəzirəm. Sən haradasan? Axı restoranda da oxuyub getmisən, cəmaat orada müdür səndən axırıncı zakazı gözləyir. Haradasan? Restoranı qoy qırağa deyə gözdə görürüm. Ara qoy. Nənəm xəstədir, son vəsiyyətinə verdim, ev mənə qalacaq. Milyon, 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 milyon mənə qalacaq. Bu evdir. Amma onu haradan fırlasam 500 min zadı olar, ha? Nəsə, onu keç görək. Sən get istəyirsən. Dəyəni, mən bura söz deməyə gəlmişəm. Bir dənə iş var, adama 4000-4000 qoyuruq, axırda 4500 götürürük. 500 manat oradan xeyir qaldı, pisdir ya. Gülşəy, sən onu... Nəsə qoyuruq? 4500 götürürük də. Adama nə qədər qalır? 500. 500? Gə bu 500 manatı, mən xeyir istəmirəm, sağ ol, Allah razı olsun. Alındı da, söv da. Söv, söv. Sabah gəlim, nə onda mən? Xeyir zaz, mənə lazım deyil. Sabah gəlim. Mən sən dedim sabah gəl. Mızınlama da, yaxşı danışarsın, qoyacaq nənəmi də, mat selin gəl. Mat selin gəl. Qadasın, nənənin üzündəki nura bax, Şamil qaqa, mən sənə deyirəm də, sən dünyanın xoşbəxt adamısan ki, belə nənəyə sahibsən, qadasını alarım, bu. Özün acılıyorsan, dostunu gətirib salıbsan, bura qır getsin. Qırırım da, pardon. Tez ol. Qadasını alın, nura bax, bir dayan da, ara qaçırsan. Mən də bu nənənin inə belə bir nəvəsi. Nə deyirsən sən, bu axırıncı qırıcım də. Şirələdin, gəl. Qadan nə var, nənə, qulluğundayam, vudloy birim ya. Baxın, gördüyünüz bu evi şirkət 1 milyon manat almaq istəyir və yerində yeni bina tikmək istəyir. Biz indi eləməliyik ki, bunlardan bu evi 250-300 minə alıb 600-700 min qabağa düşək. Uşaqlar araşdırıb, evdə yaşayan bunlardır. Bu evin, bu nəslin deyəsən, ən hörmətli oğlanına oxşayır. İndi nə edirsiniz? Gebirsiniz evin ətrafına, bunlardan birini gətirirsiniz. Bu özü öz ayağı ilə gələcək. Əgər yox gəlməsə, məcbur gətirəcək. Aydındır? Aydındır. Biləm, yorulursan, deyirsən ki, iş yox, problem yoxdur. Həm də deyirsən ki, nənəm görsün ki, sən bu evdə təmizlik işi falan görürsən, sənə biraz mirasdan pay versin. Niçin o? Ona da bir söz demirəm. Amma işdi şayətdir, sənin o nənə mənim bu əziyyətimi dəyərləndirməyib. Öləndə bu evdən mənə miras qoymasa, sən öl deyirəm, bunlara bax, sözüm yaxşı işdir. Sən öl deyirəm, o öləndə iş, tabutunu da danışmayacağım ki, o birisi dünyaya hörmətsiz şəkildə getsin. Başa düşdün, mən sağa sözümü dedim, ha, mən ağ birçəyə, ağ saqqala hörmət eləyən adamım, amma hər şey bir yerə ki. Başa düşdün? Əqincə! Ay, manqa eləsin, sanqa eləsin. Hay Allah, başını qayəlləsin, nə qədər düzəldəcəm sən da mən. Axıda satacam canım qutasını da səndən. Salam, qardaş. Salam, qardaş. Bir dəqiqə çölə olar. Yay, qardaş.
Sən Allah baxa, vəkilər kimi olma sən də. Bax, toya yarım saatdə 50 manata gedirəm. Hə, yaxşı da, gəl bir dəqiqə çölə. Nə tez toy tutam, ayma. Valla, sən toya paranı oxşamıyorsan. Gəl bir dəqiqə. Haraya gedirik? Haraya gedirik, ayqa? Nə olur? İki nəfər gəldilər, Bəhməzi qasırdılar. Xalan oğlu Bəhməzi. Hə, xalan oğlu Bəhməzi. Məsələn mə? Sən nə qardın? Mən ağrıcım, hə. Çıxartdım topancanı, çəkdim şapşı, tak, tak, iki dənə göyə güllə. Aha. Amma qasırdılar. Hə, ona deməli eləmiyirsən belə şey. Hər nəsə, qulaq az. Sən evdə çox da bir panika yaratma. Söhbətə ikimizdən başqa işin bilməsin, yaxşı mı? İkimiz həll eləyək, baxma, deyil də qadın xeyr. Alo, bəli, Rəsuldur. Aşıq sizin əlinizdədir. Üzr istəyirəm, mənim sazı hardadır? Deyir, saz bu əlindədir. Hə, əsas sazdır mənim. Bəli. Deyir, sizə ünvanı atıram, gəlin falan yerə. Gidək. Həyək, həyək, lazımdır. Ayıf də, xalan olur də. Oldu müəllim, siz zəhmət olmasa, bəli, bu mənim nömrəmdir. 724 aktivdir, siz ünvanı atın, biz gəlirik ora. Oldu, çox sağ olun, minnətdarım. Sağ olun. Narahat olma, mədən adam oxşuyur. Çox tərbiyəli, qanacaqlı şəkildə dedi ki, ünvan atıram, gəlin ora. Narahat olma, yəni özümüz həll edəcək, olsun mən dediyim ki, evdə heç kimə demirsən, panika yaratmırsan, ikimiz həll edirik, qardaşın söz söhbətdən görür, bir maskmada, işimə baxmayın mən. Narahat olma, hazırlaş gəlin. Rəsul, gəl, gəl, xoş gəlmirsən. Özünü görməsək də şəklini görmüşük, dəliqanlı birini oxşuysan. Keç, əyləş. Keç, Şamil, keç otur. Sənə gözlə orada. Elə mən də belə geyiminizdən görürəm ki, belə siz də maşallah elə məni kimi hörmətli oğlanlardansınız. Elə bu da bizim balacağımız. Bir göt sazı dıngıldatmanı mənim eşitsin. Sən saxla. Sən saxla. Eşidirsən, həmən o ev sizin qaldığınız və o nənə. Üzr istəyirəm. Mənimdir. Sən saxla. Çox üzr istəyirəm, mənim. Bu ailə tərbiyəsi görüb özünü görməməzliyəm oranlardan. Bir kürün adım, mənim söhbət edir. Bəli. Hə, həmən o nənəyə biz 250 min. Yox, 200 min manat pul veririk. Və siz də o nənə ilə birlikdə təsəbbüsənizi də yığışdırıb o evi tərk edirsiniz. Əgər bu işə polis falan qaçsaz, onda biz də incimiyik. Aydındır? Nə? Ay, mədənilər sinifinə daxil olan yabanı bitki. Nə? Sən bir elə saxla. Sən kimi, kimin evindən çıxarsan? Sən necə məni yaxşı tanımırsan, ha? Fikirləşsin. Heç nə belə dərin xəyala getdim ki, bu deyir sizə 2 saat falan. Bunu bir 10 gün eləmək olarmı? Yox. Hə, olmaz. Hə. Onda biz gedək. Hə, biz gedək, problem yoxdur. Aşıq da bizdən gəlir. Aşığınızı da götürün. Dur, 2 saatdan sonra. Hə, çox üzr istəyirəm. O bayaq bir dənə söz işlətdiniz, dediniz polisə falan desəz bizdən incimeyin. Aha. Onda biz kimdən inciyək? Durun! Hüseyin, neyinirsən orada? Mama ilə babanı istəyəm Fransaya göndərmək. Travel-a baxıram, biletlər 800 manat, 900 manat. Ay, dünyadan bir yerə. Ay, texnologiyadan, sivilizasiyadan, nəsə də ondan uzaq olan adam. Mən sana kesən dəfə nə dedim, ha? Demədim ki, bir bilet axtaranda gəl bir məsuliyyət edək. Mən sənə dedim, axı o aviasios.az var, girirsən ora, belə zarafat görürük, yüzdən çox dünya getdiyindən iş bilgiləri var. Orada onlar yazıblar da məsuliyyət görürlər ki, harada ucuz bilet var, nə bilim, harada əldə eləmək olar. Özə limon vaxta girib baxmaq olur. Sənin o 809 manata tapdığı bilet bir də görürün, orada çıxdı 450 manata, 500 manata. Ay, Rəsul, çox sağ ol, mən biləyəm ki, sən işinlərim alın, dəfkiləşmin sənə babamı Dəyməz ürəyəm, sən yenə mamadan demə, ha, biz bunu eləm üçün 500 manat almışıq, oradan da 400 manat eləmiş, bizim zararımız olsun. Ayıb olsun. Heç mələ.
Mən başa düşə bilmirəm. Mən çayı ev işlədirəm, yoxsa A1 işlədirəm. Vay qardaş, çay satırsınız, qənd satırsınız. Qəlyan niyə sata bilmirsiniz? Baxın da bu qıraqdakı A1-dən. Gündə 200 dənə, 300 dənə qəlyan satırlar. Satarlar da müəllim. Onlar Türkiyə istehsalı tütün gətiriblər. 151 dənə çeşidi var. Adı nədir? Alşaha. Neçəyədir kilosu? 26 manat. Bizimkinin kilosu neçəyədir? 28 manat. Onda belə çıxır ki, bizimki daha keyfiyyətlidir da. Bizimki keyfiyyətli olsa bizdə olardı bu müştəri. Sən nəyə gözləyirsən? Bir get alımı gətir baxaq da, bir get al gətir. Get, get, get. Hə, get. Deyirəm, qəşəng, daha tüstüsü də boldur. İndən belə alver babat gedər. Başda nələr dəyişiklik eləməliyik? Müdür dəyişsəydi, lap yaxşı olardı. Müdür mütləq, müdür dəyişməlidir. Ha, müdür mənəm, yox. Axşamınız xeyir olsun, xoş gəlmişsiniz bizim kibel parfümə. Axşamınız xeyir, mən ətir lazımdır. İndiki dövrdə ətir kimə lazım deyil ki? Deməli, bizdə 50 milli ətirlər cəmi 14 manatdır. Əgər yox, siz 2 dənə götürsəz, onda biz onu sizə 28 manata yox, cəmi 24 manata verəcəyik. Əgər belə başqa cür desəsəz, bizim regionlarda da kibel parfümün filialları var. Başqa nə kampaniyalarınız var? Başqa qəşəng bir kampaniya var. Zəhmət olmasa yaxın gələ bilərsiniz. Deməli, dükandan istədiyiniz ətri götürürsünüz, özdə pulsuz, parasız. Sadəcə mən sizə belə kağızla qələm verirəm, öz nömrənizi yazırsınız, gedirsiniz. Heç olmasa nömrəni verərdim ha. Nə pis burda ya. Hazırda biz Azərbaycanın ən böyük toptan və pərakəndə telefon aksesuarlarının satış mərkəzi olan Modihome mərkəzindəyik. Gördüyünüz bu mağazada bütün telefon aksesuarları orijinal və keyfiyyətlidir. Mobihome mağazalar şəbəkəsinin əsas mərkəzi 28 mayda yerləşən Mobihome mağazası sayılsa da, Yeni Yasamalda və 7-ci mikrorayonda filialları var. Və ən əsası bütün Mobihome mağazalar şəbəkəsində bütün filiallarında ayda cəmi 4 gün, hər həftənin bazar günü ay 11 AirPods-lar cəmi 13 manata. Əziz dostlar, gördüyünüz kimi biz hal-hazırda Gəncə şəhərində yeni istifadəyə verilmiş Patrisiya Nail Akademiyasının açılışındayıq və bu mərkəzdə nələr var, onları Xana xanım sizə desin. Kuraman xanım rəhbərliyi altında bu mərkəzdə dırnaq qaynağı var, tipsi qaynaq var, forma gel var, jellak var, pedikür var, manikür var, hər şey var burada, dırnağa hər şey. Vaxtında sənə dedim, gəl səni verim qonşumuz İsrafilin nəvəsinə, razılaşmadın. Getdin, yapışdın lütməcənin birinə, heç evi də yox idi. Sağ olsun qardaşların, Bursetdən pul göndərdi, sənə evdə aldıq. Ay, nə, niyə elə deyirsən ki? Biz çox xoşbəxtik, Rəsul məni çox sevir. Mən bilirəm ki, o mənim qardaşımın puluna görə mənlə ailə qurmayıb. Sən öyle 2 ayda qardaşları Moskvada pul göndərməsə, boşayacam getsin. Baban da məni vaxtıyla sevirdi. Nə oldu bir dənə Nataşaya dəyişdi, indi qoca vaxtı qalmışam tək tənha. Həmin kilosu mən sevdim ki, mənim qəşin hədiyə alacaq. Hə, biz kişiyik, qıza hədiyə almaq nədir? Yenə kimi bir dənə də olsun hədiyə almamışam. Bura sən ailənin taliyyəni verilişdən qulaq asmağa gəlməmişsin. Yaxşı, deməli Aşo, bizim bir-birimizdən başqa heç kimimiz yoxdur. Biz 3 nəfər, 51 olur, qəşəncə, ehtimalca bir plan hazırlamalıyıq ki, həmin o, səni tutup aparanlar, onlar bu evi bizim əlimizdən 200 minə, 300 minə almasınlar, çünki ortada 1 milyon söhbəti var. Düzdür. Ay, sağ ol. Əslində, mənə 200 min sərf edir. Sən sərf. Mən 200 min sərf edir. Götür git, qulaq əsəl, Sənin yerə kimi təpənə saz dəyib. Allah, sən canı kövrə elə onun başında, çoxdan kökdən düşüb. Dəymir. Ay, tembol ehtiyacı da var. Bəli, bəli. Olsa da o sazı sənin təpəndə kövləyəcəm. Bir imkan ver, söhbət elə bu bir, ikincisi də ki, sahi kimdədir ki, qadar alım o 200 min və yaxud şirkət verən 1 milyon saatçadır, ha? Takışdır, sakit dur, dinli bu, dinməz yerinə. Deməli. Ay, deməli demişkən. Aşıq ıldırımdan bir qoşma ürəyə məhcub, deyim canına ya. Əbi, sən də bir kiri da ilə qoşma, qoşma ürəyəm sayı. Qoy, deyim lan abi. Bir gözlə, bunda bir sazı var, alın əllə bir yaxda. Başqa nə deyilsin? Deməli. Bəlkə, bəlkə, bəşinə nə deyək?
Kimə deyək? Nənə deyək, ağa bir səyadan, da bilsin, da xəbər olsun. Qohumu qaradan pərdəni götürmək istəmir. Mən səni indiyənə kimi belə yaxşı tanımışam. Ayıf də, kişi söhbətindir. Cayıl söhbətini, oğlan söhbətini gedib arvadın oduna qoyasan, gedib arvada deyəsən dərdini. Ayıbdır, bu bizə yaraşmaz. Bir otaq, bir otaq, səninlə bir dənə vacib işim var. Deməli, bu yaxınlarda, demək olar ki, 300 son bunlarda bax, bizi bir dənə yerə çağırmışdılar. Bizə hədə qorxu gəlib bu evi bizim əlimizdən almaq istəyirlər, bunu mən sənə indidən deyirəm. Sənin o nənən var, müğənni. O da razılaşmaq istəyir, deyir 200-300 min verin bəsindir. Amma belə bir şeydə bizi evdən çıxartmaq istəyirlər. Ooo, qələt eləyirlər, abala. Məni heç kim bu evdən çıxarda bilməz. Mən deyən onu dedim, mən də onu dedim. Elə sənin o nəvələrinə də dedim ki, görürsən, mən yad nəsildən gəlmişəm, amma sənə nəvə kimi davranır. Elə mən də onlara dedim ki, bizim böyüyümüz var, ağı bir çəyimiz var, bunları bilməlidir. Düzdür mü? Sən də mənə kesin dəfə deyirsən ki, sən gedivə. Bax, mən evə getsəydim, bu dəqiqə, bu problemləri kimə deyəsəydim? Həll elədim, abla. Həll eləmədim, amma yəni eləyə bilirəm. Mənim Moskvada hörmətli qardaş dediyim uşaqlar var. Düzdür, arada zəhvram telefon götürmürlər, amma bilirəm ki, var, adlarını bilirəm. Yəni, belə yəni, eşitmişəm. Yəni, onlara deyə bilərəm, həll eləyə bilənlər ki, deyəm. Saxla görüm, Moskva yox bir, qayda qanun var. Qayda qanun var, yəni, belə tutmasın, sən bizim böyümüzdür. Sən nə dedinsə, biz ona patinasiya olmalıyıq da, yəni ki. Yığışın hamınızı bir yerə, gəlim sizi təlimatlandırın. Həyətə yığışaq? Həyətə, həyətə. Mənə nə işinəcəm o? Mərat. Bir daş artı, bir daş. Evet, geyin. Sürprizdə görək. Eşitdim bu evi. Hədə qorxu gəlib bizim əlimizdən almaq istəyirlər. Hələ bir nəfər də var. 200 minə razılıq verib. Buna kim çatdırdı onu? Belə heç kim çatdırmıyor. Yox, məsəl var, deyir, yerində qulağı var. Bax, bu həmin temadır. Yerin qulağı yoxdur. Aramızda satqın var. Satqın hər bir ortamda olur, həmişə olur. Mən aşıqdan şübhələnirəm. Vətə? Cərgədə danışıq səsi var. Dur. Nə gözəl mənzərə. Əş müşkətör. Bayaq sənə 2 saat vaxt verdim. 2 evi boşaldım. Pulu gətmişəm, maşında da hazırdır. Pəsəb səni də yığışdırın, çıxın evdən. Sən kimsən? Kimi kimin evindən çıxardırsan? Bu saat zəng edərəm, bütün polis orqanlarını tökərəm bura, ağlın gələr başına. Anamız, ağ bir çəyimiz. Bayaq mən sizin o gezinəniz saylan su çəyinə dedim ki, 2 saat vaxt verirəm və bu işə polisi qatsaz, məndən inciməyin. Nənə, ağlın başqa yeznələrə, kürəkənlərə getməsin, amma mən söz altda qalaram, söz altda qalmaram heç vaxt. Mən onun cavabını verdim. Nə dedin? Nə dedim? Sən o sözü deyəndə mən qısa konkret net olaraq, subyektiv şəkildə, psixopat kontrolüm, hamısı mənim nəzarətimdə olaraq, uşaqların təhlükəsini təmin etmək məqsədi ilə bütün məsuliyyəti tam olaraq, mütəşəkkil şəkildə öz üzərimə götürdüm. Qısa kəs. Dedim, problem yox. Get sənədləri gətirin, qol çəkin və gedin. Hə, gedirəm. Sənədləri gətirin, səbirli olun. Deyirəm, mənə də get sənədləri gətirmək. Sizə bir aşıq Şəmsəddinə bir gözəl bir şeir deyim, canına yaysın. Bəsdir də, bəsdir də. Sən nə hayda, biz nə hayda. Məlim, bəlkə sizə çay gətirəm. Çox sağ ol. Ürəyim, zəhmət olmasa mənə su gətir də. Üzr istəyirəm, mənə də sütlü kofi olsa daha yaxşı olar. Sütlü kofi, elə bir samolyotda biznes klasda oturub, sütlü kofi. Nə deyə, boğazım qurudu. Bu da sənin sənədlərin. Bu saat yığıram polisi, gəlir sizin üçünüzlə aparır.
Gedin, yatın ağlınız başınıza gelsin. Ne? Polis? Deyəsən, siz məni yaxşı tanımadınız. Bir dəqiqə bunların hamısını güllələyəcəm. Ağ bir çək, bunlardan birini seç. Ya da gözlə. Su çiçəyi.